orta məktəb, ali məktəb, aspirantura, nə bilim, elm tədqiqat institutu, milli məclis və bu gündə deməli, qadrani müddəsindir, istəyirəm. Amma əsas məsələ odur, geri baxanda insanın əsas alimi, o alim olsun, fərq yoxdur, kim olur olsun, bunun əsas ondan ibarət, bu millət üçün, xalq üçün, vətən üçün, el üçün, oba üçün neyibsə. Mən sizə bir şey deyim, hər il mart ayının 21-də Fağralda cılıq keçirdi. O cılığı mən axam. Niyə? Ona görə ki, mənim uşaq vaxtı o cılığı mən görmüşəm və bugün də onu eləyirəm, keç olmasa o kənddə olan balaca uşaqlar, hansı ki 5 yaşında, 7 yaşında gəlirlər ora və mənim nəvələrim boyu onu görsün ki, bax, belə bir məsələ var. Söhbət oradan ondan getmir ki, məsələn, 2-3 sənə kalaba yaparsan, bir toğul verirsən. Mən bu yıl deməli cıdırı keçirəndə, Boynuz rayonunun bütün o, deməli, Qangabeylinin deputatları hamısı oradaydı. Doğrudan dedim, uşaq mələ ürəklə baxırdılar, özür mən onlara aydınlaşdırdım ki, bax, bu belədir, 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 bu bizim tarix ənənəmizdir, bu bizim tarix adətimizdir, filandır. Amma əsas məsələ o ki, 50 ildən sonra Əmirxan bu dünyanı tutturmayacaq, amma o cıdırın ənənəsi qalacaq və yerdə kimsə də bir İnsan olacaq, onu hələtə keçirəcək. Mən Borçalı cəmiyyətlə, Hüseyin Zəlifan müəllim mənə əvvəldən tanımamışdı, bu açıq deyirək sizə. Eşdirdim ki, bir rayonda bir cavan Gürcistanlı icra başçısıdır o vaxtlar. Amma 2009-cu ildən deməli, bu cəmiyyətə ki, gəlmişəm, getmişəm, bu günə qədər də bu cəmiyyətdə iştirak edirəm və bizə açıq deyirəm ki, mən Sovet və Komünist Partiyasının uzun müddət üzvü olmuşam, İndi isə yaxın üzvüyəm, onu da deyim və Borçalı cəmiyyəti mənim öz vətənimin adımla olduğunu öyrə bu cəmiyyətdə olmanı da təxmin edirəm. Bir daha hamıza can sağlığı uzun ömrə arz edirəm. Arz edirəm ki, bizim, bax o Elaz bayramı dediyimiz və bütün o bayramlarda, Borçalıda, siz gəlin belə deyək, gəlin bax bəzi tədbirlərimizi kəndlərimizdə keçirək. Fağralı həmişə gözləyir ki, mən bazı müsaadlarına soruşurlar ki, daha gələcək, həmçidir olacaq. Bilirsiniz, yəni söhbət ondan gedir ki, əsas şeyləri orada daha çox eləmək lazım deyək ki, burada sağ olun, hamımıza yaxşı günlər, xoş qəqq olun, sağ olun. Var olun, Əmirxan müəllim, təşəkkür edirəm. Bizim əzizlərimizin, qonaqlarımızın demək olar ki, əksəriyyəti hərəsi bir universitetdir. Ona görə də çıxışlar olanda xaric edirin diqqətlə qulağınızı. Bu söz büyük deyilir, sabah olmayacaq. İnsanın sağlamlığından danışmaq olmaz. Deməli, Borçalı cəmiyyəti bu birliyi yaşadırsa, deməli, o sağlamdır. Heç bir mikrobu yoxdur içərisində. Və varsa da onu tez xaric eləməyi də bu birliyi bacarır. Və Borçalı cəmiyyəti elə o sağlam yaşamaq qüdrətinə layiq olduğuna görə çoxlu enişli, yoxuşlu yollar keçirdi. Sadəcə, elə bunun bu simvolik, o birlik təcəssüm etdirməsi və burada bir üç bayraq görürəm mən, Azərbaycan, Gürcüstan, Türkiyə. Əslində, mənim üçün Borçalı Qarabağdır. Yəni, mən Bozçalı başa bağlanan bir şey.
Görk çalı işte eyni məna daşıyır. Yəni mənim üçün Borçalı və Qarapapaqdır. Qarapapaqlar da bilirik harada məskunlaşır. İranda, Cənubi Azərbaycanda, onun Qərbi Azərbaycan hissəsində Sulduz Mahalı deyilən bir yer var, orada daha çox məskunlaşırlar. Türkiyədə və Azərbaycanda, Gürcüstanda mən açıqı arzu edirəm ki, orada üç bayraq yox, laf dörd bayraq olsun. Yəni bizim Cənubi qardaşlarımızın yaşadığı ərazini əks etdirən bir simvoldur orada görünsün. Bu ciddi məsələ, çünki biz bölünmüş millət və bölünmüş ölkəyik və çox böyük hissəmiz arazın o tarihindadır. Yəni sayca da, ərazicə də. Bu mənim də arzumdur ki, mənim burada öz arzularımı ifadə elədi. Yəni Borçalı cəmiyyəti belə bir simvolik birlik də deyil. Əslində, real birliyi təcəssüm etdirən bir birlik, sağlam bir birlikdir. Və onu idarə edənlərə də mən hamısına can sağlığı arzulayıram. Onun rəhbərlərindən bu yolu yürüdənlərə və bu törənləri yaşananlara. Əslində belə bir bugün Yürüdənlərin günü özü bir törən. Artıq bu bir xalq mərasimində çevrilirdi. Buna görə də təşəkkür edirəm. Və belə bir törəndə söz deməklə mən artıq özümdə bir hərarətli istilik istəyirəm. O qədər hesabatlar yazmışam ki, siyasi hesabatda, elmi hesabatda, heç birdə çətinlik çəkməmişəm. Amma bugün mənə belə gəl ki, bu mikrofonu mənə verəndə məndən bir hesabat istədilər. Bir insan keçmişdə keçirdiyi həm yaxşı, həm pisliklər üçün hamısı üçün peşmandır. Niyə? O peşmandır, yaxşı istəyir geri qaytarsın, qaytara bilmir. Pisi də istəyir geri qaytarsın, səhvi düzəlsin, onu da bacarır. Artıq o cür yaşanıb gedib, o Aristotelin bir sözü var, deyir, axan çaya ayağını sallayarkən keçirdiyin hissləri bir də keçirdiyəsində, çünki o rəman daxili getdi. Bax, həyat da budur. Amma bəzən, yenə deyirəm, belə törənlərdə millət qarşısında, xalq qarşısında hesabat vermək çox böyük məsuliyyət tələb edir. İndi mən sizin qarşısında çıxış edirəm və mənim bugün 60 yaşımı qeyd edirlər. Fikirləşirəm, bu 60 ildə o qədər az iş görmüşəm ki, kaş bir də yaşayayım. Çünki biz yaşadıqca dərakəmiz artır, yaşadıqca dünyanın qavramağa başlayırıq. Çox öyrəndikcə qavraya bilirik. Yəni, dayaz insan heç vaxt heç nəyi qavraya bilmir. Çətindir və ona görə ona hesabat da heç o qədər mühüm deyil. Amma mən fikirləşirəm ki, çox az iş görmüşəm. Bir epizodla deyim, Moskvada aspirantura vaxtımız idi. Bugünkü İran Tarixi ve Şöbəsi, İran Tarixi İnsanı Şöbəsi müdürü Vidadi Mustafa ilə o Nagil meydanında Moskvada kitabxanaya gedir, SMS-in tarixi kitabxanasına gidən, baxdı Svirtov heykəlinə, dedi, Səfət, mən hər dəfə burdan işləndə bir xəzarət dərin tutacağım. Dedim, niyə? Dedi ki, Svirtov 34 yaşında SSR-nin prezidenti idi. Ali Sadriyyəsi heyətinin sərri idi. Bir azın mən bu yaşımda indi hər kitabxanlarda eşələmirəm, tədqiqat işi aparıram. O da Güneycidir, o da Güney Azərbaycan üzrə müdafiə edildi. Cənubi Azərbaycanların milli şüurunun formalaşması mövzusunda sentasiya müdafiə edildi. Bugün böyük bir şöbənin, məsul bir şöbənin rəhbəridir. Bayır, mən də onu həmişə xatırlayıram ki, baxmayaraq, mən Güney Azərbaycan şöbəsində laborantçılıqdan başlamışam və həkim qarın da sayəsində yenidən mən ora qaytardım. Mən bugün o məktəbə, o çıxdığı məktəbə rəhbərliyə edirəm. Amma fikirləşirəm ki, hələ qarşıda nə qədər görünəz işlər var. Həkim qarın elə bir arzular burada ifadə edilir, qəlbirdi ki, biz gərək təhlikdə yox, ayrı-ayrılıqda yox və belə borçalı birliyi kimi, belə bir birlikdə olaq. Bütün xalq bir yerdə olsun. O zaman o sağlam qüvvə ilə o arzularımıza yetişə bilərik. O müqəddəs arzularımıza, qarşıya qoyulan vəzifələrə. Mən bir daha bu birliyə, bu borçalı cəmiyyətinə təşəkkür edirəm ki, belə bir ənəmin yaşadığınız bizi burada dəvət edib və eyni zamanda da bütün yubilyarlara can sağlığı arzulayıram hamısına. Həmişə bu ömrədə cəmiyyətin işıqlı simaları kimi ortada olsunlar, yaşasınlar, dursasınlar, hamısı can sağlıq. Təşəkkür edirəm Səməd bəy, gözəl arzulara, gözəl sözlərə görə inşallah bir daha arzulayıram ki, arzularınız çıxın olsun. Söz verək, hörmətli yubilyarımız, əziz dostumuz, sağlam olun. Əziz evlərlər, əziz sözlər, əziz xanımlar və bəylər, xoş gördüyünüz hamınızı. Mən bəyatda
yerlərdə baxan yürürlərdən içində yaşca Əkrəm bəyim, aqsaqqalımızın ən böyüyü, yaşca ən kiçik də mənəm. Mən bütün yürürlərdən təbrik edirəm, Allahın hamısına can sağlayı, könül xoşluğa gəlirəm. Və nəzərinizə çatdıram ki, Qaraçövdən, Borçalı cəmiyyətindən, demək, son qədəm qoyanan adam mənə də büyükü gün Borçalı cəmiyyətinin sırasındayım. Baxmayaraq ki, heç bir əsası olmayan səbəbdən doğduğumuz torpağa Kürdistan'a getməyə bir qərar qoymuşlar. Elin köməkliyinə o qərarı götürüldü və problem həll oldu. Ancaq mən burada elə Gürcü əmkərlərimizi, Gürcistanı sevən hakimiyyət orqanlarına səslənirəm ki, bizim elimizdə, obamızda, bizim ana dilimizdə danışırıqsa, bizim uşaqlığımızdan o torpaqda atamızın, öz valideynlərimizin tərbiyəsini götürmüşüksə, biz bugünkü gündə elə Gürcistanı da özümüzə Azərbaycan qədər sevdiyimiz bir vətən sayırıq. Sadəcə olaraq, Borçalı deyəndə bizim Gürcü dostlarımız, Gürcü hakimiyyət orqanlarında qıcıq yaranır. Bir şey nəzərinizə çatdırım ki, mənim anamın adı Məryəmdir. Bizim rayondan, yəni məndə olan məlumata görə, yəni orada yaşayan Gürcü familiyəli bir təxminən əhalinin bir 70% erməni əsildir. Və hasılsa erməni əsildi, o pasportu yazanlar Sovet dönəmindən Mariya yazırlar. M hərfini, axırıncı M hərfini orada ixtisar edirlər. Yəni, burada şüuru şəkildə Gürcistana qarşı da, bizim orada yaşayan soydaşlarımıza qarşı da şüuru şəkildə bir yan parmaq həmişə işləyir ki, bizim Gürcülərlə, bizim Azərbaycan türklərinin arasında həmişə intriq olsun, həmişə bir qarmaqal olsun, təbrikə olsun. Sözsüz ki, biz də Gürcistan əsrli Azərbaycan türkləri kimi həmişə ağılla, elmlə, maddi sübutlarla istəmişik ki, demək bizim millətlər həmişə bir-birinə dost desin, qardaş desin və bugünkü gündə Borçalı cəmiyyətinin fəaliyyəti bir vasitə əmən strategiya üzrə, əmən siyasət üzrə formalaşmış bir qaydadır. Və eyni zamanda onu da nəzərinizə çatdırmaq istəyirəm ki, böyük gündürlüyədə gedən proseslər imperialist qüvvələrin müəyyən dövlətləri bir-birinin üstünə qaldırmaq, müəyyən millətləri bir-birinin üstünə qaldırmaq və nəticədə öz şəxsi maraqlarını təmin eləmək məqsədi güdürlər. Biz də Gürcistan ziyanları olaraq, Borçalı ziyanları olaraq heç vaxt imkan vermirik ki, bizim millətimizlə Gürcü millət arasında anlaşılmazlıq yaransın. Biz çalışırıq ki, həmişə Gürcistanda millətimiz qardaşlıq adından, dostu adından birgə yaşasınlar, birgə fəaliyyət göstərsinlər və eyni zamanda İraq tədbirinin keçirilməsi də bilavasitə o məqsədlə qarşı qoyulmuş bir tədbir planıdır. Çox təəssüflər olsun ki, bizim eloğullarımızın, qınarası eloğullarımızın məqsəd yönlü əməli sayəsində artıq 2 ildir bizim tədbirimiz baş tutmur. Ancaq mən fikirləşirəm ki, haqq özü yerini tapacaq. İraq tədbirimiz əvvəlki qaydasında yenə davam edəcək və millətimiz elan bayramını görəkdə davam etdirəcəklər. Dahilərdən hasılınca bir gözəl sözü var. Deyir, 40 yaş qocalığın cavan, cavanlığın qocalıq vaxtıdır. Mən indi baxıram, 55 yaşım var və ən azından bir 15 il qocalığın cavan, cavanlığın qocalıq anı yaşamışam. Və heç təəssüf eləmirəm ki, bu 55 il müddətinə özümü dərk edəndən bəli millətim üçün, xalqım üçün, elim obam üçün, dostlarım üçün ən azından bacardığım qədər köməkli eləməyə, dəstək verməyə,
əlimdən gələni eləməyə çalışmışam. Bir daha Allahdan hamıza can sağlığı, ömür dostluğu arzulayıram. Bizi təbrikə gələnlər sağ olsun, bizi büyük günü alıp işləyənlər sağ olsun. Hamıza can sağlığı, ömür dostluğu diləyirəm. Var olun. Söz veririk növbəti yubileyimizə, Valeh Məhmədova. Əziz borsanlar, sizi bu yubileyələr günündə hamınızı xoş görürüz. Sizin bizimlə bir yerdə bildiyinizə eşq olsun, bildiyinizə eşq olsun. Mövcud əsrin axırından başlayan problemlərdə borsanlar Gürcüstan devləti ilə birlikdə həmişə Azərbaycan devlətinin yanında olur. Azərbaycan devləti də eyni də bugün Gürcüstan devlətinin yanında olmaqdadır. Ən böyük arzumdan bu birlik həmişə yaşasın, bu varlıq həmişə yaşasın. Gürcüstan devləti və borsanlar birlikdə Qarabağımız azad olunsun. Orada öz bayramımız qeyd edilir, orada öz təbriklərimizi borsalı kimi çatdıra bilər. Sağ olun, minnətdar olun. Bir daha da təşəkkür edirəm əvvəlinizə. Biz başlarımızdan borsan təbiyyətli səhvi Zəmfər Məhmətin dinləyik. Deyirəm, indi də yubiliya Zəmfər Məhmətin dinləyik. Ne zaman arası bu işə? İndi Əkrəm müəllimin yanında yaşdan danışmaq ayrıdır. 85 yaşlı geyilənmir, mən deyim ki, 60 səfər yanı çıxdı. Uşaq yaşlıdır, bizimki uşaq yaşlıdır, hələ qarşıda böyük işlər var. Millətimiz üçün, elimiz üçün, dövlətimiz üçün, bütövlüyümüz üçün o Əkrəm müəllimin, Səməd müəllimin arzuları kifayədir, o arzuların gerçəkləşməsi üçün. Səngərdəyik, səngərdə olacaq. Səngərdə olmasaq, səngərimizə girərlər. Bayrağımızı dik saxlayacaq. Bayrağımızı dik saxlamaraq, endirərlər, başqa bayraq qaldırarlar. Sahiblənməsən, sahiblənərlər. Əldə tutmasan, əlindən alarlar. Mənimdir deməsən, başqasının olar. Bu, belə və biz çalışacaq, bizim olsun. Hər zamanda sizlə bir yerdə biz həqiqətin yanında olduq. Ola bilər, təqdir etməyənlər bu oldu, amma vicdanımız rahat oldu. Hər zaman hesabat verdik bir-birimizə ki, biz həqiqət oldu. Bizim göz tikdiyimiz ideallar oldu. Bizim göz tikdiyimiz çirkli paralar olmadı, ciblər olmadı, qapı-qapı dilənmədi. Biz özümüzə güvəndik, insan amilini üstün saydıq. Biz kariyerə dalına gəlmədik. Biz burada boy verək, ekrana düşək üçün gəlmədik. Biz fədakarlıq eləmək üçün gəldik. Nəhayət şükürlər olsun ki, bugün bir ordu formalaşır. O taylı, bu taylı bir ordu formalaşır. Borçalının səsi Avropadan da gəlir, Amerikadan da gəlir. Borçalının səsi Türkiyədən də gəlir, Dərbənddən də gəlir, Orta Asiyadan da gəlir. Borçalının səsi çox yerlərdən gəlir. Millətin səsi çox yerlərdən gəlir. O bizim işimizdir. Tərəfdaşlarımız çoxalır. Rəsmi səviyyədə ailə yerlərdə müzakirə edirlər. Ola bilər pıçıltı ilə müzakirə edirlər. Ola bilər biraz da obyektivlikdən kənar qərarlar da verirlər. Üç ildir ata yurduna gedə bilmirəm, amma bir mənə uç deməliyik. Bu davada, bu yolda, bu şeylər olan şeylər. Sabahları zindan ola bilir. Sabahları bizi sinirə bilməyən qüvvələ şər deyə bilir, börtan deyə bilir. Hər şey elə bilirlər, yolumuzu kəsmək üçün. Amma bunlar bizi usandırmadı, məyus olmadıq və yenə də yolumuzu davam edəcəyik. Mən burada bir şey bəyan edəcəm. Bizim dostlarımız 30 il Məmur Kresposunu yara eləyən, cıran, məmurlara gücü çatmadı, Zəlifan Məmmətini daşatdılar ki, 7 ildir cəmiyyətə səbirli yerini bəs deyil. Yəni, çox anormal bir şeydir ki, ictimai qurum haqqında, ictimai qurum rəhbəri haqqında belə bir fikir söyləyəsən. Yazılar həsr elədilər, manşet qoydular, cahildir, görə bilmir. Buyruq var, onu yerinə yetirir, aşağıda deyirlər. Mən də deyirəm ki, İstanbul'da da 10 il fəaliyyət göstərdim. Amma bir tarix yazmışım. Mən bu yaxınlarda dostlarıma dedim,
bizim bu yaxınlarda voleybol üzrə Avropa çempionatı oldu. Bizim komandamız 4-cü yerə çıxdı. Dövlət başçısı 4-cü yerə çıxan komandamıza 2 milyon dolar. 2 milyon dolar qanat. Mən də yadıma düşdü 97-ci ildə Azərbaycanda ilk Avropa çempionatını Azərbaycan tarixində biz keçirmişdik o insanlarla. İlk Avropa çempionu olan komandanı biz yaratmışıq. Ondan sonra Avropa çempionu olan komanda yoxdur. Mən də bir müraciət təqdim edirəm canım prezident. Bizimkini də verirlər. Gec olsa bizimkini də verirlər. Biz də var yox. Bu zəmilətli evlatları biz də vətəndaşıyıq. Biz də bayraq qaldırırıq. Biz ayaq açdıq. Biz tanıqdıq, dedik ki, Avropa. Burada bir Azərbaycan var, müharibə aparırdıq. Əleyhimizə erməni lobbisi, diasporası, olmazsa təhlükələr yayırdı. Amma biz dik dura bilib, cəsarətimizlə gelib onu eləyə bildik. Burada da 10 ildən sonra da dedilər, qal. Bu gün də deyirlər ki, gəl təzirə. Amma bu idmançılar buradadır. Borçalı cəmiyyətində də 10 ilə qədər, 10 ilə qədər. Bir Allah canımızı ala bilər. Heç kimi gür çatmır. Amma başlığı verilmək, Gürcistan hökumətinin Azərbaycan hökumətidir. Yəni artıq hökumətə getirməyə başlar. Biz ona görə həqiqətin yanında olub, yolumuzu gedəcək, elə bir yerlər. Yəni o qaydalarla da hüquq kənarı, hüquq dışı bizi orada oturma, burada oturma, el oturma, deyilməyəcək. 10 ildə mən özüm şəxsən, federasiyanın prezident olaraq, o cəmiyyətin sədri olaraq bir vida törənim olacaq. 10 il yetərlidir. 10 ildən sonra nəsil dəyişiləcəyik. 10 ildən sonra hazırlaşdığı iddialar, namizədlər, indidən hazırlaşın, proqramımızı, platformamızı təqdim edin. Böyük məmuriyyətlə, mən bu postu verəndən sonra ayağınızın altını eşməyəcəm. Yanınızda durun, yanınızda durun. Tədribəmdən sizin qabağa getməyiniz, önə getməyiniz, hətta bizim nəticələri önə keçməyiniz üçün yardım edəcəm. Bax, bunu da buradan bəyan edirəm. Birinci dəfə, 10 ilə qədər heç bu eşqə düşməsin. Bir Allahdır, birdən aldı, canımızı aldı. Onun işini onu qarışmırıq. Alar da alar, bir canda ona da borçluyuq. O da taleyin işi olar. Bu baxımdan mən burada dostlarımıza, könül dostlarımıza, bundan sonra da Aydın'ın yerini düz göstərərək, Aydın'ın masasını düz göstərərək. Bizim həmçə təməllər var, o təməllər əmən eləyilə gəlmişdir. Məsləhətləşərək, hər kəsin fikrini alaraq yol müəyyən eləyirik. Bu yol hamının yoludur. Mənim yolum deyil. Bu yol artıq Borçalı yoludur. Bu yol elin yoludur. Artıq mən cəhd bir dəfə deyəmişəm, bir dəfə həkər edirəm. Bu bir ictimai qurum deyil, bu bir hərəkatdır. Bu Borçalı hərəkatdır. Borçalı sözünü sinirə bilməyə bilərlər. Borçalı sözünün üstündən nəsə yapışdıra bilərlər. Elat sözünü sinirə bilməyə bilərlər. Onu da üstünə bir duman istoba qoyarlar. Həmçəm mənim demiş ki, qardaş, amma toplumun, millətin ruhuna dəymək olmaz. Mən deyim, toxunduğumuz təbəqə, əl qoyduğumuz təbəqə o qədər unikal, incə, saf bir təbəqədir ki, onun himayədarı Allahdır. Bir təbəqə var, elitə formalaşdırırlar. Borçalıda da, burada da. Yuxarı eşyalında həmsə görünən onlar olur. Və bunlar, bunlara söz deyəmizlər. Bir təbəqə də var, heç kim yadına düşmür. Bunlar məsələn, dağda çobandı, boynunu tarır. Bir təbəqə var, ortadadır, o qızıl təbəqədir. O saf təbəqədir, o ruhdur. O millətin ruhudur. Bax, bizim işlədiyimiz o ruhdur. Elat bayramının 30 bin, 40 bin o yaylağa çıxmasının fəlsəfəsini alimlər aça bilmir. Nə idi görəsən o? İndi deyirəm, onun sirri orta təbəqədədir. O qızıl təbəqə var, sizin qorxduğunuz. Bizim onlardan qorxumuz olmadı, bizim onlara sevgimiz olmadı təbəqə. Ona əl uzatdıq, onlar da bizə dəstək verdilər. Bax, ona görə də arxain sanki, qardaşım, bu yolda, güdürətlə bilərlər. Amma yıxa bilməzlər. Niyə görə? Saf ruh, millətin ruhu, elin ruhu sənlə bir yerdədir, Allah da onu himayə edir. Bitti məsələ. Bax, bizim açarımız buradadır. Bu yolda da hər kəsə, xanımlarımıza da, sənətçilərimizə də yenə də uğurlar arzulayacaq. Bir yerdə olaq, hər zaman gözümüzə dik baxaq. Mən bu sözü deyə qaldım, sənətçilər də mən baxırlar ki, bu nə zaman bir şey edəcək? Deyirəm ki, sizin haqqınızı Allah qoysa ahirətdə verəcəyik. Bu başda bizdən cimbizə baxmayın, cimbizə pulda da olmayacaq. Bir könlümüz var, onu da verəcəyik, amma sizin kim verəcəm, qorxmayın. Oldu, təşəkkür edirəm, bayramınız mübarək olsun. Siz də kimlərə qarşı olun. Gəl, oğul gəl.
Hər birinizə təşəkkür edirik. Sizə sözlərə gəldiyiniz üçün təşəkkür edirik. Təşəkkür edirik. Məclisi tamam edir, əziz dostlar, və nəzərinizə bir şey çatdırım. Yəni ki, elanda oxumusunuz. Birazdan sürpriz olaraq bir kitab da təqdim olunacaq. Lakin adı sürpriz olduğuna görə sizi bir qədər intizarda saxlamaq məcburiyyətindəyik. İndi isə ona görə sözü musiqiyə veririk. Və bizim aramızda həm də bugün doğum günü olan bir əzimiz də var. Həmin əzimiz, bax sizi indi gözəl musiqisinlə feyziyyəb edəcək. Hörmətli Məhərrəm bəy dəvət edirik sizin alqışlarınızla səhniyə. Çox sağ olun, təşəkkür edirik, hörmətli, dəyərli tədbir iştirakçıları, Borçalı Cəmiyyətinin dəyərli ziyalıları, o cümlədən yubilyarları təbrik edirəm və mən fəxr edirəm ki, belə gözəl insanlarla bir ayda, yəni bir tarixdə dünyaya gəlmişəm. Və həmçinin Zəlxan müəllim, sizin addımladığınız bu şərəfli haqq yolunda sizə uğurlar arzulayıram. Bol olsun. Və bir gözəl musiqi nəğmə ilə mən sizə qonaqlarımızla rəqs edəmək edək. Sən dünyaya gələn gün mü, gələn gün mü? O gün burada soydur, soydur. Sən dünyaya gələn gün mü, gələn gün mü? O gün burada soydur, soydur. Sən dünyaya soydur, soydur. Give me more, give me more.
eyni zamanda Atatürk'e formalarında tanımını koymuş, öyle demek olar. Öğün abimiz Tefan Mehmetli. Hemen burada yapalım, ne yapayım çeksin? Mamızı bir daha görmeliyim de salamlayacağım, gördüklerimi de. Ve bugünümüz mübarek olsun. Bu yıl yuvarlak yubileylere kayıt olunan dostlarımız burada. Her birinizi yürekten tebrik ederim. En güzel arzularımı bildiririm. Can sağlığı, işlerinizde uğurlar. Kul Allah da vatanımızın üstünden o kara bulutları çeksin. Ve onu da elə bilirəm ki, hamımız azad nəfəs alarıq. Ve Əkrəm müəllim sizin arzularınız da onda tez həyata keçər ki, vətən çiçəklənər, problemlər olmaz, Qarabağ dərdimiz olmaz, Güney dərdimiz olmaz ve vətən öz axarınla, ziyalılarınla, gözəllərinlə, yiğitlərinlə inkişaf eləyər və dünyaya özünü bir daha tanıdır. Azərbaycan xalqı qüdrətli xalqdır. Azərbaycanın tarixən dahiləri, şairləri, alimləri elə bilirəm ki, az bir nüfuz olsa da, yəni böyük xalqlara baxanda Azərbaycanın nüfuz etibarilə az olsa da, yəni amma alimlik, şairlik, böyük qəhrəmanlıq sənnaməsi elə bilirəm çox mənəm deyən xalqların tarixindən şərəflidir. Bu şərəfli tarixi yaşamaq, bu xalqın nümayəndəsi olmaq və bu gözəl dildə danışmaq hamımıza elə bilirəm ləzzət verir. Dilimizə, tariximizə, mədəniyyətimizə, özümüzə zaval gəlməsin. Hamınızı bir daha təbrik edirəm və bundan sonra xahiş edirəm, sazı elektrikə qoşmayın. Saz elektrikə qoşulanda adamın başı ağrıyır. Qarşıda küdrə verəndə mədəsi ağrıyır. Elə şeylər eləməyin. Mən xahiş edirəm, saz sinədə dövrə vursun, sazın səsi saz kimi eşidilsin. Aşkın da səsi aşıq kimi. Daha malalanmasın. Öpürəm hamızı. Sağ olun. Getməyə xahiş edirəm. Və həm də Elxan müəllim bir nümunə oldu ki, az demək lazımdır, amma gözəl demək lazımdır. Eşq olsun. Və Elxan müəllimdən bir xahişimiz də var bizim. Yubilyarlarımızın hədiyyəsini Borçlar Cəmiyyətinin adından təqdim eləsin. Xahiş edirik sizdən. Buyurun. Nə var benim? Sən sən gələndə yəni ki... Səməd bəy. Səməd bəyə iş qoyun, təbii ki. Alqışlarınız gəlsin, dostlar. Qarını verən utanmaz, yoxdan verən dəlidir. İş qoyun, mən. Bu Əkrəm bəyindir. Bəli, bəli. Qardaş, təbrik. Yazar bayramına teşekkür ederim. Yubilyarları bir daha təbrik edin. Yeni dostlar, bayaq elan elədim. Yəni, bundan əvvəl tədbirlə bağlı olan elanlarda da oxudunuz. Və Borçlar Cəmiyyətinin bir hədiyyəsi də var. Demək, bu yaxınlarda yəqin mətbuatda da oxumuşdunuz. Sarıqan Məhmətlidən bir böyük müsahibə götürmüşdüm. Bu həm də bir, bəlkə də yeni janr oldu, bilmirəm, indi bunu ədəbiyyatçılarımız deyə. O cür müsahibə. Çünki axır vaxtı treylə yazılan ifadələr çoxdur bizdə. Misal üçün, dastan dayıma, nə bilim mən nə, roman kronika falan. Və bu dəfə də oldu o cür müsahibə. Sonra da Zəlimxan bəyin deputatlığa namizəd olduğu vaxtda mənim məqaləm var idi. O, bir də bizim keçən il o başımıza gələnlərdən sonra bizim böyük ziyanlarımızın deməli fikirləri var idi. O cümlədən Abbas Abdullah, Elxan Məmmədli, Telman Əliyev və s. ziyanlarımızın ifadələri var idi. Onu da bir kitabda cəmləşdirdik və
60 ilin söhbəti adında bir kitabı bu gün sizin qarşınızda göstərirəm, nümayiş edirəm və bu Zəlimxan Məmmətliyə bizdən bir hədiyyədir, Borçalı Cəmiyyətindən. Müəllif mənəm və dəstəkçi də Borçalı Cəmiyyətinin əzizləri, əziz üzvləridir. Və dostlardan xahiş edək, bizim hörmətli Zəlimxan Məmmətliyə və o cümlədən öbür yubiliyarlara da kitabdan təqdim edin. Və kimin ürəyi istəsə kitab orada var, götürüb oxuya bilər. Təşəkkür edirəm hamınıza. Elbəy Cəlaloğlu. Zarafat edirəm. Sponsoru elə Borçalı Cəmiyyətidir. Cəmiyyətimizin əzizləridir. Sözü bir daha verək musiqiyə. İşran qarabağı, saz sol ifadəsi, deməli köhrə sazın müsabiqəsini qarab edir. Belə eləyək. Əziz dostlarımız var burada. Bizim Borçalı Cəmiyyətinin çox yaxın dostları, əzizləri və Sambosu dostlarımız burada qaylaşdılar. Azərbaycanın Əməkdar Məclisi Mirağa Qiyasov. Sambo və Cudo üzrə yenə məclislərimiz Şahlar Mustafa və Akif Əliyev. Buyurun, xoş gəlirsiniz, səfalar gətirirsiniz. Hörmətli məclis iştirakçıları, axşamınız xeyir olsun. İcazə verin, Azərbaycan Sambo Federasiyasının veteranlarına hər birimizə, o cümlədən Borçalı cəmiyyətinə, Borçalı cəmiyyətinə və onun sədrinə xeyir duamızı verəcək. Allah başladığınız bu addımı xeyirli etsin. Bütün Azərbaycanın yolunda, bütün Azərbaycanın birləşməsi yolunda sizə uğurlar diləyirik. Mən Zəlimxan bəyin rəhbərliyi altında çox illər federasiyanın prezidenti olub. Mən deyərdim ki, bir haşiyədən qırağa çıxmamaq şərtilə, olduğunu kimi demək, bəlkə də Zəlimxan bəy kimi Azərbaycanda əgər ziyalıların sayı çox olsaydı, heç Azərbaycan parçalanmazdı. Bunu mən deyirəm, dəfələrlə də demişəm. Bugün, biraz ilgəc də olsa, mən Zəlimxan bəyin 60 yaşındayım. Məndən icazə verin yanında yananları mən təqdim edeyim. Olimpiya çempionunun məşqçisi, dünya çempionunun məşqçisi, beynəlxalq dərəcəli hakim Şahlar Mustafayev. SSR-i idman ustası, Spartak cəmiyyətinin veteranı, çox illər sistemi müxtəlif yarışlarında mükafatı layiq edilər tutmuş Məstəli Abdullayev. Və Azərbaycan çempionu, SSR-i idman ustası o cümlədən keçmiş SSR-i yarışlarında qalib və mükafatçı olmuş Akif müəllim Əliyev. Mənim də ki, heç belə indi təqdim eləməyə düzgün deyil. Yəni, Zəlimxan bəy, birincisi icazə verin bütün həmkarların adından şəxsən gec də olsa, sizi təbrik edin. Sənin 60 yaşın canım olur, 60 yaş, nə yaşdır? Və yaxud hörməti bizim veteranımız çıxışına dəyişdədən şaşırdım, mən onu arzulayım. Sizə isə bir 100 yaşamağı arzulayım, əməl yaşayarsınız. Təki Azərbaycan var olsun. Azərbaycan milləti çox gözəl millət. Mən 22 il bundan öncə o vaxt Gürcistanda cərəyan edən hadisələr Azərbaycanlara qarşı təyirli başqa-başqa köçürməzən maqamı idi. O vaxt birinci dünya birinciliyə qalibindən verəndə cənab prezidenti qabulu dedi. 95-ci ildə Heydər Əliyev. Orada o müşkəndə dedi ki, hər bir Azərbaycanlı, hər bir Azərbaycan vətəndaşı çalışmalıdır ki, Azərbaycanlar yaşayan yerdə onların bulaqa səsləyəməsi əla olsun, yaxşı olsun. Mən dedim, mən niyə niyə bilərəm? Burası da bir məşqçi babaya, əməkdar məşqçi, əməkdar xadiyyəmsin, niyə niyə bilərəm? Götürdü o elədim, mənim Bolnis rayonundan bir tələbəm var, bir dəqiqə arxını
kəndində məlum işləyir, Orban Nusirac. Dedim, mən səni göndərirəm ora. Gedirsən məşqçi məlum işləməyə. Kəpək. Fəxralıdan, nə qədər balaca uşaq, uşaqlar hamı yığışdır zala. Döşəyim mən verəcəyəm. Və 22 il bundan qaba fikirləşdim, nətər ilə bu gürcülərlə bizim münasibətimiz yaxşı olsun. Və fikirləşdim, belə bir əsasnamə yazdım. 9 aprel Tiflis şəhərində 89-cu ildə şəhid olanların və 20 yanvar Bakıda 90-cı ildə şəhid olanların xatirəsində bir respublikalar arası turnir. Bunu keçirdik. Bütün gürcüləri də dəvət elədik, bütün oranın polisin rəisi İlo Gernyan idi, neydi, onu da dəvət elədik. Və o gündən başladı bizim az da olsa belə məqsəd uyğun siyasətimiz oradakı soydaşlarımızın təhlükəsizliyi və yaxşı yaşaması arasında. Bu gün də həmin yarış davam edir və güman edirəm ki, gələn il çox gözəl Qarşalı cəmiyyətin rəhbərliyi ilə və bizim Sambo Federasiyası və başqa fiziki və hüquqi şəxslərin köməyi ilə o turniri biz keçirəcəyik. Həmişə keçirmişik. Və mən güman edirəm ki, bugün heç gec də olsa Zəlimxan bəyinin 60 yaşı tam olur, yubilerlərin biridir. Hamısını təbrik edirəm. Ancaq bugün bizim federasiyam keçmiş sədri. Güman edirəm ki, bu yaxınlarda yenə də həmin vəzifəyi biz ona qaytaracaq. Mən güman edirəm. Bunu Azərbaycanın başqa-başqa yandaşları da bunu istəyir. Çünki bugün federasiyası bu dəvə tümayət bir o qədər yaxşı deyil. Başı işləm. Ona görə də mən, hələ bax, bu mənim yanında oturan yoldaşlarının müraciətini Zəlimxan mənimə deyirəm. Qayıt öz vəzifə olar. Təbrik edirəm səni. Balaca bir yoldaşlar. Belə bir fəxri fərman yazılıb burada. Təltif olunur Zəlimxan Məmmədli. Ver mənə mikrofonu ver. Demək ki, uzun illər Azərbaycan sambo idman növünə rəhbərlik etmiş, ilk Avropa çempionatının Bakı şəhərində keçirilməsi üzrə təşkilatçısı və yaşının 60 illik yübreyi münasibəti və əlavələr olaraq sizə, sizin sizə uzun ömür, can sağlamlığı, ailənizə saadət, ölkəmizin hər tərəfli inkişafı yolunda uğurlar diləyirik. Azəri İdman Sağlamlıq Mərkəzinin sədri Pirməmmədov, Sumqayət Şəhər Sambo Federasiyasının prezidenti Səfərov. Təbrik edirəm. Təşəkkür edirəm, çox sağ olun. Təşəkkür Teşekkürler. Deneli ben çok cesaretle diyorum ki ömrümün en şerefli anlarından biri 10 yıl bu fedakar insanlarla işlemek. Yani herkes bir işle meşgul olandı. Ben 92. yılda fedakardım. İş ad elədinsə, iş görməlisən. İkinci, üçüncü, beşinci olmaq mənlik deyil, birinci olmaq mənlikdi və birinci də olduq. Amma indi də deyirlər, təzə federasiya prezident gəlir. Bir dəfə bir aqsaqqal dedi, ağır ağır dedi, bunu da apara bilərsən. Dedim, heç də mənə konfet verib demədilər ki, ağır yüz ol. Həmişə ağır yüz qoydur, gəl bunu çək. Elə biz mən rahat verə aparırsınız, məni yük çəkməyə aparırsınız. Allah nəsib eləsin, hər halda ömür çox da deyil, insan ömrü. Biz çalışacaq ki, idmanımız da, siyasətimiz də, cəmiyyətləşmə prosesi də, bütövlük də, bu idealların gerçəkləşməsində siz gibi zamanımız dəstək verək. Günlər bizə də sayılı göstərir, bura gəldiyinizə görə təşəkkür edirəm. Sizlə qürur duyuram, belə dostlarım var, belə 10 il körə kəsdiyim, yol getdiyim, imtihanlardan çıxmış ləyəqətli Azərbaycanı sevən, millətimizin dəyərli insanları, sağlam insan yetişdirən, zəngin potensiallı, mənəvi cəhətdən zəngin idmançılar yetişdirən məclis olmasına da qürur duyuram. Təşəkkür edirəm. Təbrik edirik.
bircə sonda tamamlamaq istəyirəm Zəlimxan bəy. Mən indi də başqa çəkdirəm. Bir 30-40 nəfər uşaq, həmişə onları mən üzəndə cərgəyə bir indi salamlayıram. İnsani İslami keyfiyyətlərdən 5 dənə təbliğat işini aparıram. Azərbaycanın bütövlü günü, İrəman xanım, Təbrizi, şimalda dərləndi. Hamısını gələcək nəsilin nəzərinə çatdırıram ki, eşidin, biz müvəqqəti insanlar bu dünyada, sizsə Azərbaycanı gələcəksiniz. Yaxşı oxuyun, sağlam beynə malik olun, sağlam bədənə malik olun ki, o mübarizələrdən Zəlimxan müəllim kimi çıxasın. Sağ ol, sağ ol. Mən istəyərdim ki, bütün gönüllər harbi ürəkdən təbrik edeyim. Biz bilmirdik ki, günlər bəlkə bir tədbir olacaq, yoxsa hamıya biz hədiyə hazırlayardıq. Sizə uzun ömür, can sağlığı arzu edirik. Siz ahsaqqallar olmasınız, bunu da heç deyil. Büyünlərimə ilk dəfə bəlkə bir tədbirdəyəm, sizin tədbirinizdə. Mən çox şadam və sizə də can sağlığı, uzun ömür. Bu kişi keçən il bizə elə dəstək oldu ki, biz onu ömrümüzdə heç vaxt unutmarıq. Keçən il 1991-ci ilin 21 noyabrda bizim hazırlar, başqa bir məmurlar bir tərəfdə həlak olmuşdu. Onların xatirəsində biz turnir keçirdik. Zəlimxan müəllim orada bizə çox böyük dəstək oldu. Sonra Şahlar müəllim, Mirağa müəllim, orada çox adamlar bizə dəstək oldu. Amma bilirik ki, lübu bir vaxtda biz hava, bizə desək ki, lazımdır kömək. Amma bir adam ki, bizim arxamızda durur. Təbrik edirik sizi, can sağlığı, uzun ömür. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Buyurun.
ki, bizlə hər yer Elat bayramına gedir. Elat bayramında o dağların sinəsində, o dağların başında o gözəl ifalarından borsalıya səs salırlar. Eyni də bizim bütün tədbirlərimizin demək olar ki, iştirakçı olublar, gözəl gözəl ifalarıyla əməlisini feyzəl edirlər. Buyursun, Şuşa Elat Muğam qrubu. Dostlarımıza veriləcəklər, veriləcəkdə hazırlaşsınlar.
Şuşada dinləməyi Allah bizə qismət eləsin inşallah. Sevgili dostlar, məclisimiz davam edir. Söz Güneyli qardaşlarımızdır. Və burada Güney Azərbaycandan Ozan qardaşımız Tohid və vokalist Mehdi bəy iştirak edir. Onları dəvət edirik və onlar hazırlaşana kimi Güney Azərbaycan Kongresinin sədri, eyni zamanda Borçalı Cəmiyyətinin Skandinaviya ölkələri üzrə nümayəndəsi Abdullah Amir Haşimi qardaşımızı dəvət edirəm. Abdullah bəy, xoş gəldiniz. Salam, hörmətli qonaqlar. Hörmətli Borçalı Cəmiyyətinin idarə heyəti və üzvləri, əziz yubiley sahiblərimiz. Mən də Güney Azərbaycan Kongresinin Mərkəzi Komitəsinin birinci məsul olaraq, eyni zamanda Borçalı Cəmiyyətinin Skandinaviya nümayəndəsi kimi yubileylarımızı ürəkdən təbrik edirəm. Onlara can sağlığı, uğurlar və həyatlarında yeni başarılar diləyirəm. Borçalı Cəmiyyətinin İdeallarından Güney Azərbaycan heç vaxt qələmdən düşməyibdir. Və biz Güney Azərbaycanlılar, xüsusən Kongres, həmişə özümüzü Borçalı Cəmiyyətinin daxilində onun idealları ilə birlikdə yaşamaq, mübarizə aparıq və idallarımızı əldə etmək üçün çalışırıq. Bugün mən fəxr edirəm ki, bizim iki nəfər güneylilərimiz burada dəyərli qardaşlarımız Səməd müəllim, Əkrəm müəllim də həmçinin xatirələrini və doğum günlərinin 85 illiyini və 60 illiyini qeyd edilir, olan təqdim edirlər. Bu göstərir ki, bizim Borçalı Cəmiyyətinin sədri, idarə heyəti, başda Zəlimxan bəy işləri çox gözəl təşkil edir, bizi unutmur. Və yolda ısrarlıdır bu müqəddəs yolumuzda, Kərkükdən tutmuş Təbrizdən, Borçalıdan tutmuş Qarabağ, Bakı və bunların hamısını bir ideada birləşib və gözəl tədbirlərlə adət ənənə formalara çatdırıb və davam edirlər. Güney Azərbaycan Kongresinin Mərkəzi Komitəsinin tərəfindən bizim Əşrəm müəllim, Azərbaycan Demokrat Firqəsinin Mərkəzi Komitəsinin üzvü, Pişəvərinin Milli Hükumətinin şahidi, böyük alim tədqiqatçı 85 illik münasibəti ilə Kongres tərəfindən təbrik edilir və icazə verir, Kongresin bir lövhəsi var və Əşrəm müəllimə təqdim edir sizin icazənizdən. Ürəkdən təbrik edirik. Kongres üzvlərinin hər tək-təkinin salamlarının təbriklərini sizə çatdırırıq. Uğurlar olsun, sizə can sağlıqlar deyirəm. Mən də arzu edirəm ki, 90 illiyimi Təbrizdə qeyd edək. Bu kişi də elə orada təltifatı da orada eləsin mənə. Sağ olun. İnşallah əşəmək. Marzu üçün olsun. Thank you.
əsir olub sevlənəcək. Uzun səslə dillənəcək, Azərbaycan iki deyil. İki qardaş tək deyil, bir ürəkdir, bir bədəndə qalsa da qamsa var. Olmayacaq ki məbəndə, gəl birləşib sənlə mənlə, canımızı edək qurban, dərdimizə edək dərman. Öldürsə də bizi hicran, cismimizdən çıxanda can. Dillərimiz belə desin, Azərbaycan, Azərbaycan. Aldırma gönül aldı, aldırma gönül aldı, gönül aldı. Aldatın duyulmasın, aldırma gönül aldı.
ça ça biter, yollar gide gide biter. Kurşuna ça ça biter, yollar gide gide biter. Mahpus yata yata biter, aldırma gönül ağlar. Canxanlarım, inşallah heç bir zaman siz və dəyərli ustalarınız bu yolda heç bir zaman başınız və başınız ünə əyilməz. Azərbaycan millətinin birlik olmaq diləyim. Çox sağ olun. Sağ olun, heç olsun. Məclisimiz davam edir, əziz dostlar. İndi isə sözü daha bir qiymətli insanımıza, daha bir qiymətli ziyanımıza verirəm. Heç şərhsiz, izahsız. Söz verilir Məmməd Əmin babamızın yadigarı, Rəis Rəzizadəyə. Çox sağ olun. Əziz dostlar, bayramınız mübarək. Hamınızı yubiley münasibətilə Qoşanlı Cəmiyyətin rəhbərliyini hər birinizi ayrı-ayrı təbrik edirəm. Sizə mübarizənizdə uğurlar arzulayıram, ailənizdə xoşbəxtlik, ailə səadəti, bütün işlərinizdə, yeni nailiyyətdə. Qoşanlı cəmiyyəti siyasi palitrada çox görkəmli bir yer tutur. Bir anlığa təsəvvür eləsək ki, bu Qoşanlı cəmiyyəti bizim mühitdə yoxdur, çox kasıb görünər. Bu, siyasi mühüm. Qoşanlı cəmiyyətin hörmətli Zəlimxan Məmmədi deyirdi ki, biz çox yerlərdən, çox ölkələrdən gəlir. Mən öz praktikamda onu bilirəm ki, Qoşanlı cəmiyyətin sorağı Londondan da gəlir. Qoşanlı cəmiyyətin sorağı Parisdən gəlir. Qoşanlı cəmiyyətin sorağı Əkrəm müəllim buradadır. Biz bir yerdə Dünya Konqresinin yığıncaqlarında olmuşuz. İstanbul'dan gelir. Qoşanlı sorağın cemiyeti Berlin'den gelir. Moskva'dan gelir. Bir çoklu büyük ülkelerin, büyük şehirlerin demelim. Büyük şehirlerden sorağı gelir. Qoşanlı cemiyetinin çok ağır çekisi var. Qoşanlı cemiyeti ne ki coğrafi anlamda Azerbaycan'da yer tutur. Həm də onun tarixində, Azərbaycanın tarixində böyük, önəmli və əvəz olmaz onun yeri var. Burada vuzalda yığışanlar və baxsaq, hamısı görkəmli elm adamlarıdır, sənət adamlarıdır, tarixçilərdir, şairlərdir, yazıçılardır. Azərbaycanın demək olar ki, qaymaqlarıdır. Tək Azərbaycan yox, mən deyərdim, həm də ki, Gürcistanın. Qoşanlı cəmiyyəti böyük rol oynuyor Gürcistanla Azərbaycanın deməli, dostluğunda. Biz Gürcistana gedəndə, Qoşanlıya gedəndə özümüzü bir daha rahat hiss edirik. Gürcistandan bura gələndə bir daha özləri rahat hiss edir ki, burada yəni, bu, belə bir cəmiyyət var, bu əlaqələri yaradı. Hər iki respublikanın başına deməli, keşmə-keşli belə çox müsibətlər gətirilib. Tarixi də oxşardı, hər iki respublikanın tarixi də oxşardı. Amma Qoşanlı cəmiyyəti öz siyasi xəttin son illər, 10 illər ərzində deməli, kompası düz istiqamətləndirib və öz siyasi xəttin düz müəyyənləşdirib. Yəni, o siyasi yanlışlıqlara yol verilməyib. Bütün təzyiqlərə baxmayaraq, biz bu hadisələrin şahidi bir neçə il bundan öncə Azərbaycanda da, eyni zamanda Gürcistanda olan hadisələri
bir yaxşı yadımızdadır. Amma Borçalı cəmiyyəti çox, bir də deyirəm, öz progressiv, mədəni, uzaq görən bir rəhbərliyi olduğundan, Zəlim Xan bəy progressiv bir siyasətçi olduğundan bu cəmiyyəti çox düzgün istiqamətləndirir və sizin hamınız da ona dəstək olursunuz və birlik-birlik dediyiniz söz bu ayağınız şəkildə böyük göz qabağındadır siz cəmiyyətdə, indi də Azərbaycan Gürcüstan münasibətlərində. Çox sağ olun sizə, böyük uğurlar arzulayıram. Bu nəhəng işlərinizdə nəhənglər arzulayıram. Çox sağ olun, ömür olsun, sağ olun. Çox sağ olun, Rais bəy, gözəl sözlərinizə görə. Deməlidir, padişah deyir ki, məni elə yerə aparın ki, orada məndən böyük adam olmasın. Aparırlar bir balaca uşağın yanına, bu da deyir ki, oyuncağı ver mənə. Deyir, ədə mən demədim ki, məndən böyüğün yanına aparın. İndi Teymur balandan Leyla bala program pozurlar, buyursunlar. Babalarını təbrik etmək istəyirlər. Salam, Bülhə. Necəsən? Səni təbrik edirəm. Sənin o günün şərəfinə mən qan şeyi demək istəyirəm. Vətən şeyi. Ey vətən, ana vətən, ey anam, sənə vətən. Doktoru göllərin var, qan rəfum köllərin var. Damların baş başadır, düzlərin tamaşadır. Dərələrin dərindir, yarmaqların sərindir. Nə gözəldir qıcağın, durma odun ocağın. Kəndlərin gül çiçəkdir. Aziz qardaşımız Xəlil Qaraçıq buyursun.
qardaşım. Amma diqqətə çatdırıb ki, vaxtımız azalıbdır. Ona görə xahiş edirik bunu, yəni proqramı sıx-sıx hamı yola girəcək. Lakin biraz nəzərə alaq ki, 13 dəqiqə vaxtımız qalıb yəni. Söz verir akademik Telman Əliyevə və şair Oktay Rzaya. Xahiş edirəm, buyurun bura, dəyərli dostlarımız. Telman müəllim həm... Və məclisin axırı olduğu üçün mən çox qısacam sənə. Mən o yubilyarlara bircə arzunu bildirəm ki, səhvimiz bozulmasın. 100 illərlə belə yubilyarlarınız olsun və burada gələk orada iştirak edək. Gezim onlarının təbrik edirəm. Oktay müəllim, hörmətli professor. Mən də ürəkdən qoşuluram yubileyçilərə, onları ad günü münasibəti ilə təbrik edirəm. Zəlimxan Məmmədli və onun həmkarları hamıza göz aydınlığı verirəm. Bir qədər tanışıqda qüsur var, üç səbəzimə Orçalı Cəmiyyəti yığıncağında qüsurlu nitqlə çıx edirəm. Səbəbini də internetdə Ayxan Ayvaz verib. Ayxan Ayvaz internetdə yazır ki, Oktay Rzaya ilə danışanda əlini ağzına aparmışsınız. Sonra dedim, niyə? Deyim, bəs həkimin yanında olmuşam. Gedəndə arxamca tip bası yürüdü. Dedi, hara gedirsiniz? Dişiniz qalıb. Dişiniz qalıb. İndi həkimdəki dişlərlə yox, öz təbii dişlərim ola ola. Danışıram bunların köməklə, nə deyirəm? İlki rübayədən başlayın, ancaq nəyim? Mən də, əziz dostlar, mən də sizə qoşuluram. Mənim özümün də 5 gün bundan əvvəl yaşım dəyişdi. Və belə dörtlüklərim var. Bəlkə çox sınadım, boşa nə deyim? Ömürlə güləşən, yaşa nə deyim? Qayanı heykələ oxşadıramsa, ayağa ilişən daşa nə deyim? Və yaxud dünyada ged-gedə ləndür tükənib, qızıl bağlaşıb, kömür tükənib, yazmaq istəyəndə yaxşı şeyrimi, gördüm, yubanmışam, ömür tükən. Və yaxud cənubdan, Orçalıdan, güneydən, kuzeydən söhbətlər getdi. Göz verib sənə bu, mənə bu dünya, gərək Gülüstana dönə bu dünya. Qədim zamanlarda sərhədsiz imiş, sərhədsiz olacaq, yenə bu dünya. Mən minnətdaram müdürü Zəlimxan Məmmədli başda olmaqla bu cəmiyyətə ki, üçün bundan əvvəl təşkil etdikləri Elat bayramında mən ilk dəfə vətənimizin o parçasını, o hissəsini görmüşəm. Oxtayam. Atamın, anamın ilki, bu saat qayğısız uşağam sanki, bu saat o qədər ucalıram ki, burada dəyirəm ahıllı yaşım. Hak bitməz kəlamı gəzir ölkədə, qalmaz sandığım iz heç və kölgədə, yanılı ah çəkivərdən bəlkə də, xətrini dəyirəm, ahlamıyam. Ömür gün adlanan bağda barım var.
düzdə dərəkətim, dağda qarım var. Hələ də həsrətim, qayğılarım var. Təxtəvər deyiləm, ağızlı yaşım. Hain dişlərindən qan dama dama, divə arxalanır, yanır yer, səma. Mübariz, əzabkeş, müdrik xalqıma zəfər dilirəm, ağırlıq qarşıb yaşım. Qalib gələcəyik, Qırışlarda getməmişik, getməyəcəyik. Düz yolumuzu gedəcəyik, nəhayət Gürcüstan bütövlükdə xalqı və siyasi sistemi də dərk edəcək ki, bu bölgədə Gürcüstanın bir mükəmməl dostu var, o Azərbaycan dövlətidir, bu Azərbaycan xalqıdır, bu Azərbaycan türküdür, o cümlədən bir türk dünyasıdır. Bu, Saakaşvili dönəmində ifadə elədi. Şeryovski sadişi ilə Gürcüstan aparatlar ağayla bağladılar, gedən böyük xəyanətlərdən biri bizim o olur. Amma biz türk binasının içərisində daha rahat ola bilərik, daha gözəl inkişaf edə bilərik. Bu xətti davam edəcək. Mən buradan da deyirəm, bizə qadağa eləyənlər bizi qırmızı körpüdə inşallah yaxın zamanlarda təmtəraqla qarşılayacaqlar. Təmtəraqla da istəmir, biz elimizə gedirik. Biz düşdüyümüz yol, getdiyimiz yolda baş keçinə qədər istədiyimiz yerə ayaq basıb o dövlətin var olması üçün mübarizə aparacaq və bunu da, bu bəlkə də ən böyük inqilabi dönüş burada olacaq, bu da baş verəcək. Biz ki, bir yerdəyik, bu vaxta qədər səbirlə, axıra qədər dözmüşük, gözlədik, tələsiyyə var, plan var, bazar yürüdük, istirahat eləmək istəyənlər var, amma biz sonra qədər, 3 saatda boyana, 3 saat yarına qədər bir yerdə isə, deməli, yolda axıra qədər gedəcək. Hər birinizə bir də təşəkkür edəm, Elbək canlımız sizə də əziyyət çəkdiniz, əziyyət sizin boynunuzda oldu. Bizim tapdıq müəllimə şəfalar diləyək. 80 yaşı oldu professor Tapdıq Həsənovun. Üzr xahlıq elədi, həkim məsləhət eləmir. Bunlar gəlirsək, şəfalar diləyir, ona görə yoxdur. Sara xanım Osmanlı, Elbək bəyi təqdim elədi, professor Sara Osmanlı, Vəl Osmanlının həyat yoldaşıdır. Çox gözəl bir xanımdır, çox gözəl bir araşdırıcıdır. Hətta inqilabı romantizmin ədəbiyyatımızda onu tədqiq eləyən uzman az sayılı bizim sənətkarlardan biridir. O da əməliyyat olunubdur, ona görə olmadı, ona da şəfalar diləyək. Və ümumiyyətlə, bu dostluq, bu sırada olan insanların hamısı bir əmal olunan, mübarizə aparan insanlardır. Bir də yubilyarları təbrik edirəm, bir də özümü də təbrik edirəm ki, bunların sırasındayam, bir yerdə, iki bir yerdə. Və heç zaman, heç zaman, mən həmsə deyirəm, bir ölüm, bir bu dünyanı tərk eləmək. İkisi el həyata keçirir. Küçədə qadın, dünyaya uşaq gətirsə də bir götürürlər, müəyyən əməliyyatlar var, eləyirlər, yəni onu düzdə qoymurlar. Bir də öləndə düzdə qoymurlar, kəfəndi iki vapar bastırırlar, bərabərlikdir. Bunlar bizim ən böyük ad günləri bunlar, ortadakılar məşğuliyyətdir, biz günləri məşğul olur. Məşğul olur nəyə görə? Niyyətlə insanları yaxınlaşdırmaqdır. Ayrı cinahları yaxınlaşdırmaqdır. Bir amala doğru səfərbər eləməkdir, buna çox ehtiyac var. Yəni bizi Azərbaycan cəmiyyətini gözümüzü qabağında qütübləşdirirlər. Böyük bir mexanizm sürüklür hərəsin bir tərəfə. Orta boş qalır, ortaya düşmənlər girir. Ortaya bizi bölənlər girir, ortaya din adından, siyasət adından, işbaz adından Azərbaycan xalqına düşmənləri girir. O ortanı bunlara verməli deyilik. Biz borçalı cəmiyyətini bağlıca qeyd etmək baxmayın. Biz insanlarıyıq. Bu insanlar o borçluluğu doldurmaq çalışırlar. Siyasi sistemimizə, siyasi partiyalarımıza deyir, qardaşım, o meydanı boş qoymayın. Hədəflərinizdən biri o meydanı tutmaq olsun. O meydanı tutan Azərbaycanın sahibi olacaq. O meydanı düşmənə verərsənsə, cinahlarda sənin yolun. Ona görə bu yolda olmaq məsuliyyətdir və bir daha hər birinizə təşəkkür edirəm. Yəni ki, müxəmməz olacaq.